Elhamdülillah, mücahidlər mənə kəlim. Və pənşəqli siyavə qülbahar dəpəsələrdən, elhamdülillah, bəni sırat ilahi uç pəsələ, elhamdülillah, keçə vardı, neşdə düşmən, düşməndən mordar bəlib, iki dənə tan qənimət qəqən, dəşəkə qəqən, təpəşdədi qəqən, və dəşqəyi bin qəqən, elhamdülillah, mühimətlər qəqən, qəqən, bəni sırat xudavəndi mutalib. Elə bəyəm, elhamdülillah, qəqən, nədəyi pənşəqli dərəni mələr, xudavəndi mutalib, hamısın, xudanım da mücahidlər həm vaxt vaxt qanıya qaynatırsın.